da ideal klublarda futbolçudan yaxşı pul kazanmağa. Onlar da bu çox önəmli faktordur. O da önəmlidir. Çünki mən bildiyim qədər bizim Azərbaycanlı futbolçulara aşağı məbləğ təklif olunub Yunanistan liqasında. Və bizim futbolçu ondan imtina edib. Ki burada aldığım pul oradakından 2 dəfə çoxdur. Biz bu prizmadan baxırıq və xaricə çıxa bilmirik.